Əsl potensialımı hansı peşədə daha faydalı ola bilərəmmi, necə öyrənə bilərəm? Çox gözəl sualdır. Normalda biz yenə də fresh təlimdən çıxmış olanlar gülümsədi mənə, belə elədilər, yəni bilirik artıq. Dostlar, həyatda ən böyük bacarıq, heç kim burada mənə deməsin ki, mən bacarıqsızam, luzerəm, nə eləyirəm, alınmır, xeyr. Hər kəs bu həyata bir bacarıqla gəlib, bir potensial, bir dənə problemimiz var. Öz potensialımızı tapmağı nə ailədə bizə öyrədirlər, nə də təhsil sistemində. Bu, səninlə sənin aranda olan bir məsələdir, sən özün tapmalısan. Bunun da elmi yönü, elmi araşdırması, insan tipologiyası elmi var, psixologiyada. Öz tipologiyanızı araşdırın, bu mövzuya girişin, bu mövzunu öyrənin, özünüzün kim olduğunuzu öyrənin, öz şəxsiyyət növünüzü öyrənin və bu şəxsiyyətdə öz güclü tərəflərinizi və öz zəif tərəflərinizi tapacaqsınız. Öz müsbət tərəflərinizi, öz mənfi tərəfləri tapacaqsınız və bu ən gözəli də odur ki, bu tipologiyanı biləndə səninlə eyni tipologiyada olan insanlar hansı peşələrdə özlərini tapırlar, bunu fərq etmiş olacaqsan və əminliklə deyirəm ki, öz tipologiyana eyni olan insanlarla sən də eyni peşələrdə rahatlıqla uğur qazana bilərsən. Ona görə də öz potensialı tapmağa gedən yol məncə öz şəxsiyyət növünüzü, öz tipologiyanızı, bax sözün adı tipologiyadır. Bu adla girişin internetə araşdırmağa, kitabları araşdırmağa, oradan gedib özünüzə çıxacaqsınız yəni. Bu psixoloji bir şeydir. Sənin şəxsiyyətini sənə izah edir ki, sən necə bir adamsın. Belə. Bilmirəm, sualı kim verir, amma düşünürəm ki, bu sizin verdiyiniz cavab hal-hazırda 15 yaşına olan insanlar üçün keçərlidir. Ona görə ki, 16 yaşda artıq biz qrupu sinsilik tamam. Tamam. Mən riyaziyyat oxuyuram. Bəli. Tipologiyan baxırsan, get vuruşmasın. Bəli. Yəni, və yaxud da kendi işləyirsiniz, misal üçün həmisi sahəsində, mən tipologiyam deyir ki, mən həkim olmaq Bəli. Aha. O reallıq deyil, yəni. Gəlində onun üzərinə fikir söyləyeyim də, yəni. Birinci həyatda, baxın, sevdiyin işi tap, sevdiyin işdə, xoşbəxt olacaqsan. Bu coğrafiyada bu keçərli deyil, dostlar. Ona görə də sevdiyin işi tapsam belə, birinci bizim cəmiyyətdə araşdırmalısınız ki, bu bazarda bu sevdiyim iş mənə nə qədər pul qazandıracaq. Neçə min qazandıracaqsa, bravo, get o yolda püxtələş, o yolda peşəkar ol, karyera qur. O sevdiyin iş, bizdə elə cəmiyyətdə elə işlər var ki, o sənə neçə 100 manat qazandırır. Buna heç nə deyə bilmərsən. O peşənin gəliri o qədərdir. Tamam mı? O neçə 100 manatlıq peşədə sən sevdiyimdir deyib getsən, həyatında nə baş verəcək? Müəyyən bir müddət, müəyyən yaşında o pul sənə bəs eləyəcək. Amma müəyyən yaşdan sonra o pul sənə bəs eləməyəcək. O pul sənə bəs eləməyəndə səndə ailə sıxıntıları, hər bir şey sıxıntı yaranmağa başlayacaq və sənin artıq həyatına, özünə, peşə, o sevdiyin peşəyə qarşı bir diksinti yaranmağa başlayacaq. Düzdürmü? Ona görə əgər ilk öncə Maslov piramidasını nəzərə yanaşsaq, birinci ehtiyaclarını qarşılamalısan. Ehtiyacları qarşılamasın bu cəmiyyətdə tez bir zamanda özünə bir gəlir mənbəyi yaratmalısan. Ruzim hardan gələcək? O ruzini hardan da könlümcə məsləhət görə bilmirəm könlümcə. Çünki bizim cəmiyyətdə könlümcə işlərdə böyük pullar qazanmaq olmur. Bacarığım nəyə çatır? Bax, bunun üzərindən aparıb, mən riyaziyyatı bilirəm, mühəndisliyi başa düşürəm, mühəndis ola bilərəm deməkdir. Bacarığımca, könlümcə yox, tamam mı? O işi tapın. Həyatda ilkin ehtiyaclarını qarşılayın. İlk öncə ən vacibi ailə himayəsindən müstəqil olun. Öz ayaqlarınızın üstündə duracaq bir insana çevrilin ki, bir söz sahibi ola biləsiniz. Ondan sonra başlayın həyatda axtarışa. Həyatda tapdım. Tapdım, çox gözəl. Ondan tövsiyəm, hobbi kimi o sahədən məşğul olun. Tamam mı? Ora pul qatmayın. Ora maddiyyat qatmayın. Tamam mı? Hobbi kimi məşğul olanda bəzən o işi hobbi kimi başlayıb, o işi də professional levelə gətirə bilirsiniz həyatınızda. Çox sevirsən də, da o işdə püxtələşirsən. Və o professionallıq başlayır sənə, üzünüz güldür Nigar xanım. Yavaş-yavaş sevdiyi işlərdən pul qazanmağa başlayıb, yüzü gülür. O işlər sənə yavaş-yavaş pul gətirməyə başlayanda yenə də tələsib atmamalısan. Sən ki, bu işlə görə bir həyat qurmuşsan və bilirsən ki, mənim həyat ehtiyaclarım bu dəqiqə bu rəqəmdir. Bu sevdiyin iş yalnız gəlib o rəqəmə çatanda və ya o rəqəmi keçəndə bu işdən quit eləyib, yəni çıxıb keçid eləyə bilərsiniz bu peşəyə. Əks təqdirdə mənim tövsiyəm, mənimki belə gətirdi, mən bu yolu gedim, yox. Tap özünü, onu yaşa, maddiyyat ötəsi yaşa, hobbi kimi yaşa, hətta cibindən pul ver onu yaşamağa. Sizə baxanda olsa görmək olur ki, yaxşı olsaydı çoxdan atardınız, gəlib seminer verərdiniz. Bəli.
Mən oradan qazandığım pulla bunları cibimdən pul verib bunları yaşayıram. Başa düşürsüz? Və onu yaşa. Tadım birdən ki elə gətirər ki, doğrudan da gördü ki, bunu marketinqə çevirib, bunu bir brendinqə çevirib, bunu bir pula da çevirə bilirəmsə və böyük pullar qazandırsa, niyə də olmasın? Yəni, tamam. Qəzəb ondan danışmışkən, əgər ki, bunu bilirəm ki, bunu maddiyyat göndərmişsiniz də, məsələn, mən əvvəldə təklif çəkdim, amma dostlarım təklif edir ki, bunu pul kimi sat, mən söz qalmıyor. Bəli, bəli. Siz bu kafesiyə çevirsəniz, kafesiyə, mümkün seminarı Bəli. o əvvəlki həvəs qalacaqsa, əvvəlki o Qalmır. Mümkün deyil. Bir şey ki, maddiyyat bulaşdı, əvvəlki həvəs qalmır. Komandam hər bir kəs, yəni şahidim də var ki, mən pulsuz seminarlarımı daha çox motivasiya ilə keçirəm, nəinki pullu təlimlərimi. Həm də ona irəli gəlir ki, belə deyək, ondan mənə nəsə gözləmirlər, mənə nəsə istəmirlər, yox. Yox, bəs Ona görə rahat. Amma kimsə sizə nəsə pul qarşılığında nəsə eləmək istəyir, yoxsa onlara, adam istər-istəməz Və özünə görə bunu eləməyi tələb eləyir. Çünki müştəri artıq o olur. Artıq özünə görə, ona görə performans göstərməli olursan. Buyur. İstəyirəm. Bu həm də zehniyyətlə bağlı olan bir şeydir. Çünki çoxumuz kasıb ailələrdən çıxdığımız üçün bizim risk etməmək kimi bir şansımız yoxdur ki, risk edək. Bəncə sizin düşüncəniz də ən çox oradan gəlir. İnsanlar işlədiyim üçün deyirəm bunu, psixologiyasına vararaq. Çünki fikir versək, varlı, zəngin ailədən çıxmış uşaqlar bir biznes quranda, onlar ən pis halda nə ola bilər? Uzaq başı batıracaq, pul itirmək kimi vurursa olmadığı üçün onların 90%-dən çoxu uğurlu olurlar. Çünki onların ətrafındakı insanlar da zəngin zehniyyətli olurlar. Fikir versəniz, zəngin bir uşaq rəsm əsəri çəksə, o çox baha qiymətə onu satacaq. Çünki onun gözləntisi yoxdur ki, bunu mən bir dənə satsaydım, bundan bu puldan gedib özümə nəsə. Valideyn ona həmin dəqiqə sərgi açacaq. Amma kasıb biri rəsm əsərinə ümumiyyətlə yaxın durmur. Mən ona görə razı deyirəm ki, əslində insan sevdiyi işdən çox yüksək yerlərə gələ bilər. Bunun biz nümunəsini musiqiçilərdə görə bilirik. Bəli. Musiqi işi ilə kimsə çox zirvələrə də qalxa bilir, kimsə inanlı olmadığına görə. Bəli. Yəni gəlir hər şeyin kökü inanmağa dayanır. Bəncə burada sevdiyin iş deyil məsələ bizim ay pul qazanmasam ehtiyaclarımı necə ödəyirəm deyil, yenə də burada qorxularımız və inamımızdır. Belə düşünmək. Məncə işin reallıq tərəfi sadəcə budur. İndi məsələ bu yanda var ki, o dediyimiz gənclər, mən niyə rahat danışıram? Biz onlardan olmayanlarıq. Tanımadan belə rahatlıqla deyirəm. Zaten onlardan olan heç kimin burada iş olmaz. Başa düşürsünüz? Onlar burada deyirlər. Biz burada özümüz olduğumuz üçün, dərdimizi bildiyimiz üçün biz burada öz yanımızda yanaşırıq. Və hər zaman indi məsələ budur. İndi məsələ budur. Mənim həmişə gənclərə yanaşmam nəticə yönümlüdür. Nəticə yönümlüdür. Problem budur ki, siz o formulu verə bilərsiniz gəncə. Amma o formul elə bir formul olmalıdır ki, o özündə onu implement eləməlidir. Yəni tətbiq edə bilməlidir. Siz buna deyəndə ki, o riskə ged o şey elə, təəssüflə təcrübəmdən deyirəm, çoxsu eləyə bilmir onu. Və sonda bilirsiniz ki, sizi özünü günahkar sayır. Yox, əlbəttə ki, məsləhət verəm. Sizi sayır. Sizi günahkar sayır. Gəldim sənin seminarıma, mənə dedin ki, bomba olacaq, getdim, bomba olmadı. Mənə intervyuda söktülər, dağıtdılar, göndərdilər yəni. Başa düşürsünüz? Necə? Eyni şey Brian Tracy məqsədlər kitabında belə olur. Brian Tracy bir seminar verirdi. Qadına bildi ki, mən milyoner olmaq istəyirəm. Əslində qadına heç bir işi yoxdur, bir şey yoxdur. Sadəcə seminardan həvəslənib, impress olub, belə bir qərar verib və bir həftə sonra gəlib ki, mən heç bir şey əldə edə bilmirəm. Eləyə bilmədim. Başa düşürsünüz? Və ona görə biz hər zaman gənclərə realistik və nəticə yönümlü yanaşırıq. Əgər siz dediyiniz cümləni biz o gənc aşılayırıq ki, bu birincisi individual olur. İndividual olanda o potensialı görəndə biz nə nişanlar qaytartmışıq. Boşatdırmışıq, evləndirmişik, xarici yola salmışıq, ata evindən çıxartdırmışıq, potensialı olana. Başa düşürsünüz? Amma burada eləşəndə, burada bir ədədi ortanı tutmaq lazımdır. Filan xanım. O ədədi orta bu dəqiqə xətrinizə dəyməsin, o levelda deyil ki, mən o dərəcədə cəsarətli danışım. Yəni, o deyil. Ona görə. Bir də xəyalla xülyanı səhv saxlamaq lazımdır. Və həmçinin də özəl Bakının bahalı liseylərində o milyonerlərin uşaqlarının qabağına çıxmışam. Mənim oradakı nitqim tamamilə ayrıdır. Bunları sata bilmərsən onlara. Yəni onlar başqa dünyada yaşayırlar. Yəni öz liseyə bilirsiniz necə baxırlar onlar? Atam bunların hamısını mənim üçün tutub belə. Bunlar bizim işçilərimizdir. Yəni direktor, bunlar hamısı bizim işçilərimizdir. Yəni
çox big danışırsınız, yoxsa bizim? Mən Kaş olsaydı söhbət. elə bir, onu görmək lazım, cidden görmək lazımdır. O başqa aləmdir o uşaqlar yəni. Tamam mı? Yəni orada deyirsən ki, mən də sizin məzlum bir təlimçinizəm. Valideynləriniz məni tutub sizə qabağınıza çıxmağa rəhm eləyin, imkan verin bir-iki kəlmə söz deyin. Həyatınızda danışırsınız, onların yazını gəlirsiniz. Necə? Yenə başlayır təbii ki də, yəni. Burada deyirlər beyin elastikliyi. Yəni və uşaq da olduğu üçün ayda ailələrin aylıq gəlirlərini bir-birlərinə belə mənimlə bölüşürlər, danışırlar. Yəni oradakı rəqəmləri oynayanda baxırsan ki, bu yaşanılan həyatsa mən nəyəm, yəni mən nə yaşayıram yəni. Cidden. Belə. Növbəti sualı keçəyim. Beydə Fidan inanmaqla bağlı. Sözün doğrusuna kimsə mənə yazıb məsləhət almaq istəyən onlara məsləhət vermirəm. Nəyə görə? Çox az edirəm, o ana deyirəm. Yəni filan xanım. Bəli. Sizə vermək lazım deyil. Lazım da deyil, düz edirsiniz yəni. Yox, siz də bildirdiniz ki, inanmaq nəyəsə, sözün doğrusu nəyəsə inanmaq sadəcə vaxt etkisidir. Əgər ki, sən çalışın da, mən qarşıma dəqiq boyuna inanıb qıqısıl olacaq. Yox, mən dedim, xəyal və qülya arasındakı fərqi. Sözünüzə qüvvət. Eyni ilə, eyni ilə. Çox insan indiki nəsil, xüsusən də bu 2000-dən sonraki nəsillər, məsələn, baxır, mənə də çalışın, ya da sizə baxır, o adam basarırsa, mən inansam, mən də basaracaq. O elə deyil, valla yəni. Mən üzr istəyirəm, əlavə edib, inanmaq deyəndə mənim özüm 2 kitabım var, 2019-cu biri var, biri adı dəyişdi, biri adı dəyişmədi, ikisi birindən və 6 ildir ki, mən də belə şəxsi inkişafıma təlimlər verirəm. Ola bilər, çıxışlarımı görməmişsiniz ona görə. İnanmaq işin sadəcə bir hissəsidir. İnanım, oturum, durum, ancaq televizora baxım, spikerlər, Pərviz bəy seminarını izləyim, amma heç bir hərəkət yoxdur orada. Mənə görə hərəkət bərabər bərəkətə. Yəni, sən inanıb o istiqamət üzrə hərəkət etməlisən. Mənim, məsələn, 17 yaşımdan mən hər kəs üçün xəyal olan biri televiziyada aparıcı olmuşam. Hamısı mənim inanımdan irəli gəlib, amma o inanma görə hərəkət etməni irəli gəlib. Mənim tələbə yoldaşlarım, 17 yaşım universitetə girmişəm. Hər kəs universitet etdiyi müddətdə mən universitetdən çıxıb televiziyaya, praktikaya getmişəm ki, mənim işim olsun. Ona görə mən Pərviz bəy kitablarını oxuyanda çox sevindim ki, Azərbaycanda belə insanlar var. Sözümüzə anılır kesin, məsələn, görürsünüz, sizə baxan deyir ki, bu adam 17 yaşında seviyyə çıxıb, hava olsun, amma heç kəs o background-ı görmür ki. Allah birləri düşündülər. Bizim fikirlər düşündülər. Heç background-ı görmür ki, məsələn, Pərviz bəy, yaxşı kitab yazıb bilir yəni. Yaxşı, mən televiziyada biz Breyningdə falan oynamışıq, amma 3 gün orada dayandı, mən bir həftə özümə gəlmişəm, səs güyür, qayda, düşünün ki, onlar da düşünün ki, eyni şeydir və Pərviz bəyin sahəsi və yaxud da ki, Məhəmmə xanım gördük işlər. İndi 2000-dən sonraki nəsil elədir ki, sadəcə nəticəni görür. Bu adam giribdir, universitetə oxuyurdu, yaxşı işlə danışıyor, mən də bacarıram. Elə deyil yəni. Siz özünüz baxırsınız ki, Pərviz bəy bacarır, yəni düşünməyin ki, siz də bacaracaqsınız o sahədə yəni. Məncə insan iki cür halda olur Pərviz bəylə misal. Bir, sənin nəsə motivasiya etməlidir ya da sənin çox güclü məcburiyyətin olmalıdır. Pərviz bəydə məcburiyyəti olub ona görə ki, mən buradan çıxış yolu ingilisini öyrənib, buradan çıxıb getmək olur. O məcburiyyətiniz olmasaydı, siz o qədər ingilis dilində öyrənib, məncə çıxmayırdınız. Hər kəs kimi bir Azərbaycan. Yəni bu sözlərinizə qüvvət, bu dəqiqə mənim qarşımda bir-birindən fərqlənən tamamilə iki ayrı nəsil əyləşib. Mən danışdığım cümlələri elə o qədər ortaya dayandırmaq istəyirəm ki, hər öz payını ala bilsin. Yəni hər öz, yəni bu baxışlar ayrıdır. Mənim anlatdıqlarım üzərindən, nə danışdıqlarım üzərindən. Ona görə mümkün qədər anlamağınızı istəyirəm ki, limitli danışıram. Yəni mümkün qədər limitli danışıram. Bilmirəm, sizə baxanda bilir, hər şey asandır. Pessimist olmayaq Elçin bəy. Pessimist olmayaq. Tamam. Çox sadə bir suallar çünki mən dəqiqləşdirmək istəyirəm. Çünki ağzımda o sualları qaranlıq edəndə sözün mənasını bilmirəm. Ona görə yəni sözün mənası alsa tam beynimdə oturmayım. Xəyal mı köşkün xülya nədir? Hə. Hesab edim Azərbaycan dilində mənası da. Bir dakika verir. Xəyal odur ki, xəyaldakı gələcək. Xəyal reallaşa bilən anlayışdır. Xülya məsələn ki, mənim nə vaxtsa qanatlarım olacaq, mən uçacağam. Bu artıq xülya. Puflu söhbət. Mən demək istəyirəm, mən deyirəm ki, mən inanıram və çalışacağam siyasətdə çox qabağa gedəcəm. Mən ABŞ prezidenti olacağam. Bu xülyadır niyə? Birisi mən Amerika vətəndaşı deyilər. Yəni, necə gedib ora çıxa bilər? Lap deyək ki, mən buranın yaxşı politologuyam. Deyək ki, lap burada prezident olmuşam. Bu artıq xülyadır. Gəlib intervyuda deysən, mən bu şirkətin CEO-su olacam. Və o xülyadır. Və ya da ki, mən jurnalistlər deyirəm, xəyalla xülyanı səs alır insanlar. Azərbaycanda səbət geçsin olar. Və xəyal gücü dediyi bərabər olmalı iradə. İradə yoxdursa, o xəyal
gücü getmir. Məsələn, Evet. Pərviz bəy kitabda olmuşum deyib, Boğulda. Məsələn, o xəyal gücü ilə gəlib, amma onun oradakı əzmkarlığı, praktikaya getməsi, onu seçib başqalarından. İngilis dilini öyrənməsi üstünlük qazandırıb digər gənclərdən. Fərqlənir. Amma onları etməsəydi, onun xəyalı bir yerə qədər ola bilərdi. Evet. Keçək suallarımıza. Sual elə verim. İcazə verirsiniz. Kitabla bağlı suallar. Kitabla bağlı demək istəyirəm ki, Aha. mən üzr istəyirəm ki, birazdan getməli olacağam.